beyim. Yaşadı yaxşı tutulur bəzinin hər peyniyim. Orxan özünün, Orxan məni bəyənməyir, özünü tərif eyniyim. Ola bilər ki, adaşlıyı o dırnaqmaq istəyir. Ola bilər ki, adaşlıyı o dırnaqmaq istəyir. Meyxana gedməyəndə adam yatmaq istəyir. Yoksa düşünler gelin, min bereketten çıkın, ben bırakırsın gelin. Sizden de atıp tabi, benden de atman isteyin. Sizden de atıp tabi, benden de atman isteyin. Meyhana gelmeyen de adam yapman isteyin. Meyhana gelmeyen de adam yapman isteyin. Parıldatmak isteyin, bütün leşeli işlerin parıldatmak isteyin. Meydana gelmeyen de adam yapmak isteyin. Afetin savralaman da evin batmak isteyin. Yaşı işçi odur ki nağlı nağlı işlerin. Orxan işləyir, Rəşad nağlı işləmir. Orxandan pul istəyən adamın ağlı işləmir. Elə bir ginən donuzdan düş qovartmaq istəyir. Elə bir ginən donuzdan düş qovartmaq istəyir. Meyxana gəlməyəndə adam yatmaq istəyir. Yapmak isteyin, deniz dalgalananda gemim batmak isteyin.